Salam, hörmətli tamaşaçılarımız, xoş gördük hər birinizi. Salamlayıram bütün bizi izləyən tamaşaçılarımızı, hansı ki ekran qarşısında əyləşiblər, hal-hazırda bizləri izləyirlər və biz də təbii ki, hər zaman olduğu kimi həftə içi 5 gün mətbəx bəhanə deyib gəlirik siz dəyərli tamaşaçılarımızın görüşünə. Bugün mətbəximiz biraz zəngin olacaq. Dünən də maşallah büşdüşüşləri getdi, amma təəssüf olsun ki, özüm dadına baxa bilmədim. Və bugün Nurayımız yenidən bizimlə bərabərdir. Demişəm də, maşallah, artıq bütün xanımları mətbəxə öyrəşdirəcəm və inşallah yeni sezondan bir də görəcəm ki, hər kəs artıq sənətini dəyişib, keçiblər aşbazlıq kursları açacağım mən burada. Əziz tamaşaçılarımız, bugün çox maraqlı menümüz olacaq. Nurayla bərabər hazırlayacaq. Nuray bugün mənim köməkçim olacaq. Və Nuray salamlayıram. Xoş gördük. Necəsən, Nuray? Əhval-ruhiyyən necədir? Əl olsun hər zaman. Nuray bugün serialı yarılı-yarımçıq qoyub, çəklişdən birbaşa gəlib. Normalda hər kəs gedir bu saatlarda belə deyimdə yemək yeməyə, fasiləyə. Nuray dedi ki, bugün mən sizin üçün yemək hazırlayacağım, inşallah. Və doğrudan da bərabər çalışacaq ki, maraqlı nələrsə hazırlayaq. Əziz tamaşaçılarımız, bugün sobamızda yeməyimiz olacaq. Və havalar isti olduğu üçün sobada yeməklər daha çox sevilir. Ona görə bir neçə müddətdə artıq sobada hazırlayırıq yeməklərimizi. Bu arada da Elif Elektroniksə təşəkkürümü bildirəm. Hansı ki, eləşirsə dərə ticaret mərkəzində və bizim sobamız da məsələ Elif Elektroniksdəndir. Təşəkkürlərimi bildirirəm. Və bizim sobada yeməyimizdən əlavə olaraq bugün vişnə salatımız olacaq. O da maraqlı bir salatdır. Yayda daha çox hazırlanır. Düzdür, vişnə salatına qırmızı soğan daha xüsusi olaraq bir dad qatır, amma soğanı qətiyyən sevmədiyim üçün bugün biz onun soğansız versiyasını hazırlayacaq. İnşallah ki, dadı pis olmaz. Və Nuray, necədir mətbəxlə aram? Bilirəm, bir o qədər yaxşı deyil, amma artıq dəfələrdir ki, qonağımızsan. Nəsə bir irəliş var? Yox, hələ. Görürsəniz tamaşaçılarımız, ad olur ki, mətbəxtdə bizim qonaqlar nəsə hazırlayır, mənə hazırlatırlar, amma sağ olsunlar özləri yiyirlər. Və dəyərli tamaşaçılarımız, əlaqə nömrələrimizi xatırladım sizə, ekranda görürsünüz, hansı ki nömrələrə bizim SMS-lərinizi yazıb göndərə bilərsiniz. Bugünkü qonağımızı, musiqli qonağımızı görsəniz, mənə elə gəlir ki, SMS-lərinizin sayı çox olacaq və vaxt itirmədən istəyirəm ki, musiqili qonağımızı dəvət edim studiyamıza. Xoş gəlib, səfalar gətirib və mən istəyirəm studiyamıza mikrofonumuzu götürüm. Çünki onun gözəl bir musiqisi ilə tamaşaçılarımızı salamlayacaq. Və son aylar mı deyim, son günlər mi deyim? Əslində aylar deyərdim. Maşallah olsun, hara gedirsən onun musiqilərini dinir. Təbii ki, mən çox sevinirəm, çünki məni tanıyan hər kəs bilir ki, mən dostlarımın, yaxınlarımın, mənə hörmət edən insanların hər zaman uğruna sevinən bir insanam və harada görsəm, çox sevinirəm. Həqiqətən də bu son aylarda hara getsəm, yolda da, restoranda da, ümumiyyətlə, hara getsəm, görəm ki, o mahnıları dinlənilir, mən də çox sevinirəm buna. Və istəyirəm ki, vaxt itirmədən çox sevilən bir insan, təbii ki, Gülağanı dəvət eləmək istəyirəm. Xoş gəlib, səfalar gətirib və musiqisi ilə bizləri salamlar. Sağ ol, ey sevdiyim afət, bugün axırıncı görüşdür. Bitir bu eşqi məhəbbət, bugün axırıncı görüşdür. Sağ ol, ey sevdiyim afət, bugün axırıncı görüşdü. Bitir bu eşqi məhəbbət, bugün axırıncı görüşdü. Evlilik arzusu ilə yaşadıq bir neçə aydı. Yalvarırdıq yaradana, öz ailəmiz olaydı. Biz saydığımızı saydıq, o dəli fələyinə saydı. Bu da talih, bu da qismət, bugün axırıncı görüşdü. Bu da qismət, bugün axırıncı görüşdü. Məni qoydun ayrılıqda, fərağda. Bir ləzzət görmədim yaşamaqda. Bir öpüşün xatirə idi yanaqda. Onu da yudu, apardı göz yaşlar. Bir öpüşün xatirə idi yanaqda. Onu da yudu, apardı göz yaşlar. Bu sabahlarda zülmət yaşadım mən. Nə qədər ayrılıq əsrət yaşadım mən Elə eşq, elə məhəbbət yaşadım mən Əvvəli
sevgi yardı gözyaşlar. Elə eşq elə məhəbbət yaşadım mən. Əvvəl sevgi yardı gözyaşlar. Əvvəl sevgi yardı gözyaşlar. Gözünü açanda mən sənin nurlu səhərinə, gözünü yumanda ən şirin yuxuna. Sən məndən xoşbəxtliyi qədər uzaqsan, mənsə sənə ölüm qədər yaxın. Sən məndən xoşbəxtliyi qədər uzaqsan, mənsə sənə ölüm qədər yaxın. Ayrılıq çox aşiqlər gecələr, kim görər deyər səbir et düzələr. Ayrılıq çox aşiqlər gecələr, kim görər deyər səbir et düzələr. Sənsiz elə darxıram ki gecələr, istəyirəm tellərinə toxunam, əllərimlə əllərinə toxunam. İstəyirəm tellərinə toxunam, əllərimlə əllərinə toxunam. Sən məndən xoşbəxtlik qədər uzaqsan, mənsə sənə ölüm qədər yaxınam. Sən məndən xoşbəxtlik qədər uzaqsan, mənsə sənə ölüm qədər yaxınam. Xuda yazıb qəmli əsər, mən səninəm sən özgənin. Olub həyatımız hədər, mən səninəm sən özgənin. Xuda yazıb qəmli əsər, mən səninəm sən özgənin. Olub həyatımız hədər, mən səninəm sən özgənin. Ümidimiz ilahiyə, odur verən ürək bizə. Gələr cənab-ı Əzrail, əcəl edər kömək bizə. Kəfən gəlin libasıdır, yap kəsər mələk bizə. O birisi dünyaya qədər, mən səninəm sən özgənin. O birisi dünyaya qədər, mən səninəm sən özgənin. Tanrıdan bir ömür aldım, yelə verdim ki. Bilmədim qədrini əldən ələ verdim ki. Tanrıdan bir ömür aldım, yelə verdim ki. Bilmədim qədrini əldən ələ verdim ki. Nəfsim mənə zülm edir, ömrümü yiyir, bitirir. Günahlarım arxamdadır, hara getdim ötürür. Qazanan yoxdur bu dünyada, hər insan itirir. Mən də saf gəncliyimi, bax belə verdim getdi. Mən də saf gəncliyimi, bax belə verdim getdi. Tanrıdan bir ömür aldım, yelə verdim getdi. Bilmədim qədrini əldən ələ verdim getdi. Tanrıdan bir ömür aldım, yelə verdim getdi. Bilmədim qədrini əldən ələ verdim getdi. Təşəkkür edirik, çox sağ olun ağa, xoş gördük, necəsən? Təşəkkür edirəm, olar əyləşim. Səsim də batdı. Səsim nəsə batdı. Mən fonoqram oxuyuram, səsim batır. Gözdəydi. Gözdəydi deyəsən sənə. Yox, yuxudan tezə durmuşuq, yəqin ona görədir. Təşəkkür edirəm, var olasın, deyələ, sən necəsən? Sağ ol, yaxşılıqdır. Salamlayıram sizi də. Xoş gördük. Xanımın adı yadımdan çıxdı. Nuray xanım. Nuray xanım da salamlayıram. Belə xanımın adı yaddan çıxar. İzləyicilərimizi salamlayıram, var olasın. Dəvətə görə də təşəkkür edirəm. Çox sağ ol, var ol. Sər-sər. Sağ ol. Bilirəm ki, ümumiyyətlə, sənət adamları bu vaxt yatırlar. Çünki gecə gec gəlirlər evə. Və çox sağ ol ki, buna baxmayaraq gəldin. Yuxudan tez durdun, tez oyandın. Nuş olsun. Qulluğunuzdayım, sağ ol. Sən çayını hiç soyutma. Biz ona kimi söhbətimizi edək. Əziz tamaşaçılarımız, əlaqə nömrələrimizi ekranda görürsünüz. Həmin nömrələrə SMS-lərinizi yazıb göndərə bilərsiniz. Salamlarınız, təbrikləriniz varsa, təbii ki, hər birini səsləndirəcəyik. Və bugün bizim sobamızda çox gözəl toyuq yeməyimiz olacaq, toyuqla. Və təbii ki, bizim vişnə salatımız olacaq. Çox ləzzətli bir salatdır, amma bir daha qeyd edeyim ki, tamaşaçılarımız sonra düşünər ki, niyə reseptə uyğun hazırlanmır? Soğan qətiyyən sevmədiyim üçün və efir olduğu üçün qoxusuna görə düşündük ki, soğansız onu hazırlayaq. Ümumiyyətlə, bir çox insanlar soğan sevmirlər.
Və siz də evdə onu soğansız hazır edə bilərsiniz. Demək, mən qərara gəldim ki, nə vaxta qədər mən bu mətbəxtdə olan xanımların deyir, öt bastır eləyim. Artıq nə varsa düzün deyəcəm. Deməli, əziz tamaşaçılarımız, duraya deyirəm ki, sən kartoşkaları içəm. Bizim ümumiyyətlə nəsə kartoşka ilə bağlı bilmirəm. Mətbəximizdə bir tilsim var, onu biz aradan qaldıra bilmirik. Deyirəm, kartoşkamızı soyub, baxdım ki, kartoşkadan heç nə yoxdur. Dedim, belə baxıram, bugün biz acı qalacaq. Heç olmazsa, özüm onu soyaram. Nuray, ümumiyyətlə mətbəxtə işləmirsən, heç nə iş görmürsən, qətiyyən. Qətiyyən. Onları mən eləyərəm, mən səndən biraz narahat oldum. Sən zəhmət olmasa, bax, bu iş nələri görürsən, onların ən azından heç olmazsa tumunu çıxarda bilərsən, düşünürəm. Yox, yoxsa o da çətindir. Sən elə gəl burada dayan, mən gedim orada toyuq hazırlayım. Və Gülağa dəfələrlə proqramımızda qonaq olub, hər zaman da yemək hazırlamışıq, amma at yola salmışıq qonağımızı. Bugün söz vermişəm ki, yox, bizim hazırladığımız yeməkdən yeməsən, səni yola salmayacaq. Ona görə çalışıram ki, tez bazar əldən iti olaq, proqram bitməmiş, bizim yeməyimiz hazır olsun ki, qonağımız da dadına baxa bilsin. Yeməklə aran yaxşıdır, səhv eləmirəm. Ötən proqramda danışmışdıq, amma unutmuşam düzü. Sən nənəm, hətta deyəsən demişdin ki, bir dəfə pişirərəm sizin üçün də yemək. Mən demişəm, pişirərəm. Sən deməmişdin, məncə sən demişdin. Balabey deyər. Yox, Balabeydən gözləmirəm elə. Balabey deyər. Ümumiyyətlə, yemək... Bəylər daha çox kebab hazırlamaq falan həyət evində yəni yaşayırsa, daha çox onu sevirlər. Xanımlara düzdə aid deyil o. Amma bəylərimiz xoşdur. Heç olmasa onu bacarırsan, yoxsa? Bəli, Leyla, inansan, mənim əlimdən heç nə gəlmir. Nə kebab pişirmək, nə bilim, heç yumurta da pişirə bilmirəm, hə. Amma qaldı yeməyə, belə çox yiyən adam deyiləm. Hiss olunur. Biz yəni, çillərdir. Məclislərdəyik, toylardayıq, maşallah da bizim mətbəximiz zəngindir də, özündə elkənliklərində olursan. Neçə illərdir süfrəni bol görürük maşallah, elə bil gözümüz doyub. Maşallah olsun. Vallahi deyirəm, heç bir tikədə idi mən. Məsələn, toya gedirik falan, görürüm ki, heç nə yemək istəmir adam. Adam heç nə yemək istəmir. Bilmirəm, göz doyur, yoxsa... Artıq eyni, yəni bizim işimiz elədir ki, toylardır və hər dəfə də gedirik. Maşallah olsun, bizim toylar ümumiyyətlə mətbəx baxımından da çox zəngindir. Bizim mətbəx zəngindir, maşallah. Məsəl üçün, qardaş ölkə Türkiyədə toya dəvət eləyə, dəvət olunanda deyirəm ki, biz belə toyu gündə bir üç dənə toy yəni, eləyə bilərik. Çünki doğrudan da bizdə yemək çeşidləri həddən artıq çox olur. Həm zəngindir, həm də daxtlıdır yeməklərimiz. Heç bir yerdə belə daxtlı yeməklər yoxdur. Xüsusilə də ki, qonaqlar yemək yiyir, sonra dururlar, rəqs edirlər, həzm olunur, bir də gəlirlər yeməyə. Ona görə doğrudan da bizdə yemək baxımından bolluq olur. Hər zaman da elə olsun, əlbəttə. Tək bolluq olsun. Hər zaman da elə olsun, əsas olsun. Canımız sağ olsun. Amin, inşallah. Və bizim əziz tamaşaçılarımız artıq yeməyimizi sobaya göndəririk, inşallah ki, yaxşı olar. Ötən dəfə də hazırlamışdıq buna bənzər bir yemək, o da yaxşı alınmışdı. İnanıram ki, bu dəfə də bizim qonaqlarımız da, əməkdaşlarımız da hamısı bəyənər. Mən istiotu çox sevdiyim üçün həmişə istiotumu bol eləyirəm. Ona görə inşallah ki, çox acılı olmaz. Əziz tamaşaçılarımız, SMS-lərinizi birazdan ilərləyən dəqiqələrdə səsləndirəcəm. Mən istəyirəm yeməyi tez sobamıza qoyum, hazır olsun. Ona görə biraz başım yemək işinə qarışıqdır. Bu arada bizim vişnələri Nuray hazırlayır. Nuray, hal-hazırda çəkilişdən gəldin bizim verilişə. Hansı çəkilişdir, nə çəkilişidir? Bizdə hal-hazırda film çəkilişidir. Sumqayı çəhərindədir, səhv eləmirəm. Bəli, Nasosunuda yerləşən. Aha, Zeynalabdin qəsəbəsində. Aha. Bizdə film çəkilişidir, 1998-ci il. Orada bir xəstəxana var, köhnə. Vəziyyətdədir hal-hazırda. Hə, bilirəm. O xəstəxana söhbət gedir. Sağ olsun, bizə çox dəstək oldu. Bizim çəkilişlərimizə çox dəstək oldu son bir ay ərzində. Və biz orada hal-hazırda çəkilişləyik. Aa, çəkilişdə xəstəxanandadır. Filmdir, yoxsa? Bəli, filmdir. İnşallah noyabrda təqdimat olacaq filmin.
Aha, rejissor kimdir? Rejissor Şahin Qəhrəman. Aha, Şahin müəllimdir. Bizim proqramımızda qonaq olmuşdu. İnşallah yenidən dəvət edərik. Sən də orada salamatçılıqdır. Mən belə baxıram ki, vişnənin biri qaba gedir, biri yerə gedir. Əziz tamaşaçılarımız, dünənki qonağımız kimi gördüm kartoşkaların qabığı bir tərəf, bir mən tərəfə gəlir. Dedim, inşallah buradan salamat çıxaram. Əziz tamaşaçılarımız, yeməyimizi artıq sobaya bişməyə qoyduq. Mən isə istəyirəm ki, sponsorumuz haqqında məlumat verim sizlərə. Dəyərli tamaşaçılarımız, Merinos Halı bizim sponsorumuzdur. Hansı ki yerləşir Sədərək Ticarət Mərkəzində və bitməyən kampaniyalarla sizi alıcıları hər zaman sevindirir. Hal-hazırda da yay kampaniyası davam edir. 5 ədəd, 4 ədəd, 3 ədəd, 2 ədəd xalçalar cəmi 100 manatadır. Siz də gedib bu kampaniyadan yararlana bilərsiniz. Hələ bu son deyil. Merinos Halı dedikdə düşünməyin ki, tək xalça satışı var orada. Pərdələr var, pərdə üçün aksesuarlar var. Otel üçün kabralitlər, pərdələr sifariş edə bilərsiniz. Və bağ üçün çox gözəl mebellər var. Təbii ki, hər biri Merinos Halıdadır. Ünvan isə Sədərə Ticarət Mərkəzdə. Əlaqə nömrələrini də ekranda görürsünüz. Həmin nömrələrlə zəng edib maraqlı olan suallarınızı nə maraqlandırsa təbii ki, ünvanlandıra bilərsiniz. Təşəkkürümüzü bildiririk. Sponsorumuza qısa reklam arasından sonra bərabərliyimiz davam edəcək. Merinos Fabrika Satış Mağazasında böyük endirimə start verildi. Otel kapralitləri, pərdə, xalça, bağ mebellərini artıq tək ünvandan əldə edə bilərsiniz. Merinos Halı Sədərək 10 ədəd 80-in 1.50-yə xalça 100 manata 5 ədəd 2-nin 1-ə xalça 100 manata 5 ədədi 1-in 2-yə xalça 100 manata 4 ədədi 1.50-nin 2.30-a xalça 100 manata 2-nin 3-ə 3 ədədi isə 135 manata. Xalçanın tək ünvanı Merinos Fabrika Satış Mağazası. Əziz tamaşaçılarımız, reklam aramız bitdi, bərabərimiz davam edir və yeməyimiz artıq sobadadır, keçmişi salatımızı hazırlamağa. Mən siz istəyərdim ki, fonda bir musiqi, həzin musiqi səslənsin, gözəl bir şeir olsun. Çünki neçə dəfə demişik, amma vaxt çatmayıb, nə qədər ki vaxt var, şeirimiz olsun, sonra söhbətimizi davam edəcək. Olar mı? Aha. İşimizin adını aç. Fonda gözəl bir musiqi səslənsin, zəhmət olmasa. Səslənir yoxsa musiqisi də özümdən olsun? Musiqimiz deyəsən nəsə gəlib çıxmadı. Fonda musiqimiz səslənsin, zəhmət olmasa. Deyir, mən sənin həsrətivin dustağıyam. Gəlişim bayram olar, şadlıq olar. Neçə ildir kədərin ortağıyam, gəlişin and ola azadlıq olar. Xəyalımda yenə sənsən, yenə sən. Səni sənsiz düşünən var, biləsən. Varlığımla səni xatırlayıram, çünki məndən də əzizsən mənəsən. Hər tərəfdən saçıvın qoxusu gəlir, Gəldiyicə sevgimizin yuxusu gəlir, Gəl oyandır bu yatan sevgimizi, Gəl çıxart kənara batan sevgimizi, Axı yazıqdır nəfəs ver ölməsin, Gəlmişəm söylə həvəs ver ölməsin, Duymadın ahımı fəryadımı mənim, Bəlkə də unutmusan adımı mənim, Çəkdi eşq dustağı zindan əzabı, Çəkdi eşq dustağı hicran əzabı, Səni incitmədi vicdan əzabı, Səni incitmədi vicdan əzabı. Təşəkkür edirəm Gülağa, çox sağ ol gözəl şeir üçün. Və Gülağa, sənə bir belə sualım var. Maşallah olsun ki, doğrudan bizim meyxana sənəti, ümumiyyətlə meyxanada deyir, o necə deyirlər sizin dildə desək, sözü iti olan birisən. Çünki dəyişmələri izləyirik, meyxanaçılarımız çoxdur, hər birini təbii ki, hörmətlə yanaşırıq, amma o
Deyir, el arasında xüsusilə bəylərimiz daha çox dinləyir və mən də hər zaman təbii ki maraqlı olur mənə digər, yəni tamaşaçıların hər zaman fikri. Sən ön sıralarda olan birisən, doğrudan da dəyişmədə, yəni hər zaman bunu belə deyirlər, xüsusilə də ondan başı çıxan insanlar sənətdən. Amma bir çox da musiqili meyxanalar təbii ki bu danılmazdır ki tamaşaçılarımız tərəfindən çox yaxşı qəbul olundu. Bəlkə də o ilk başlayan illərdə indi onlar da tərəddüd edirdilər ki necə qəbul olunar. Çünki meyxana elə bir sənətdir ki xüsusilə kişi məclislərində, yəni toy axşamında, o palatka toylarında daha çox olurdu. O deyir ciyər axşamı falan. Amma musiqili meyxana elədi ki xanımla olduğu üçün xüsusilə duetlər artıq yəni normal toylarda da həmin meyxanaçılar gedib iştirak edə bilir. Sən necə, nə vaxtsa belə planda düşünürsən mi, hansısa bir xanım müğənni ilə, yəni bir duetin olsun, yoxsa, yəni çünki elə meyxanaçılar var ki, deyir qətiyyəndə, yəni mən heç bir zaman yəni, duet oxumaram. Yəni. Bu saat planımda var bir dənə xanım, inşallah veriliş qutaranda deyəcəm sənə. Əslində mən bilirəm, sualdığına görə səslə. O deyil, o deyil, ondan vaz keçmişəm. Hə, ondan artıq vaz keçmişəm, nəfis. Bilsən niyə? Çünki onlarla da olub duet. İstəyirəm ki, duet, meyxana deyənlə duet oxumayan xanım olsun. Aha. O xanımı da sosial şəbəkələrdə çıxdı qarşıma, izlədim, gördüm ki, maraqlıdır. Aha. Belə tanınmış simadır, yoxsa necə? Tanınır, addım atır, bu saat sosial şəbəkələrdə gündəmdədir. Aha, maraqlıdır. İndi buradan mənə demə adını çəkdim. Nuray xanım bir xanımın adını çəkdi, bilmədim indi. Söhbət ondan gedir, kimi yoxsa ki? Yox. Kimi deyirsən? Baş hərfindir, ucu... baş hərfindir. Z. Z. Baş hərfi Z. Yox? Düz tapdı. Halal olsun. Burada deyir işlər gedir, əziz tamaşaçım. Mən başımı... Rejissoru görürsən. Mən başımı qatıblar burada yemək hazırlamağa. Burada işlər gedir, duetlər hazırlanır. Hətta söhbət kimlə gedir bilir. İnşallah klip çəkilsə, klipi də biz çəkərik. Klipdə siz tərəfdən, daha nə istəyirsən? Ümumiyyətlə, təklif eləmişsiniz həmin xanıma? Yox, yox. Təklif olmuyor. Məncə, razı olar, çünki həmin xanım da, belə deyək də, illərdə əslində mən onu tanıyıram, sənətdədir, toylarda falan, amma ki, bu tanınmaq desə yeni-yeni başlayır. Yeni-yeni başlayır. Üçün, məncə, onun üçün həm böyük uğur olar, böyük bir şans da olar, niyə də olmasın. Mənə gəlir ki, sevinər bu təklifi eşitsə. İnşallah ki, uğurlu olar. Təbii ki, bizdə uğur demək düşər. Amma elə bir xanım olub ki, ona təklif eləmişsən, məsəl üçün qəbul eləmək. Yox, heç bir xanım elə indi ərzənəsində təklif eləməmişəm. Hə, aydındır. Və əziz tamaşaçılarımız, mən istəyirəm indi SMS-lərimizi səsləndirin, birazdan salatımızı hazır edəcəyik. Nuray, narahat olmalar mən eləyərəm, çünki bilirəm ki... Onun proqramdan sonra yemək lazımdır. Sənə biraz nəsə güvənmirəm. Sən elə əsas seriallarınızı çəkin. Sizin əsas odur ki, öz işlərində uğurlu olsun. Amma mətbəxi mütləq sənə öyrətmək lazımdır. Deyir, evdə sən çox pis öyrədiblər. Əziz tamaşaçılarımız, SMS-ləri səsləndirmək istəyirəm. 73-90 nömrəli abunəçimiz yazıb. Salam, necəsiniz? Qonaqlarınızı salamlayıram. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. 20-61 nömrəli abunəçimiz yazıb. Salamlayıram qonaqlarınızı. Təşəkkür edirəm. Abgül bəy yazdı bizə bu SMS-i. Minnətdaram sizə. Növbəti SMS-imiz 36-33 nömrəli abunəçimizdən gəlib. Salam Leyla xanım, necəsiniz? Qonaqları salamlayıram. Göyçaydan sizləri izləyirəm. Təşəkkür edirəm, minnətdaram. Buradan bütün bölgələrimizi salamlayıram. İnşallah ki, sezona çıxanda tətilə mütləq gedib bölgələrimizi gəzmək lazımdır. Çünki günü-gündən gözəlləşir. Həqiqətən də xarici getməyə dəymir istirahətə. Çünki o qədər gözəldir və digər ölkələrdən də qonaq gələnlər deyir ki, siz çox xoşbəxt insansınız ki, məhz burada yaşayırsınız. Çünki doğrudan da çox gözəl yerlər var, gəzib görməli. 15-22 nömrəli abunəçimiz də bizə salamlarını göndərir. Təşəkkürümü bildirirəm, minnətdaram. Və növbəti musiqimiz səslənsin. Ona kimi biz mətbəxtdəki işimizi yekunlaşdıraq. Musiqidən sonra hamımız keçiyoruz. Çünki mən belə fikrim dağınır. Həm bir tərəf mətbəxtdədir fikrim, bir tərəf orada. Ona görə növbəti musiqimizi dinləyək. Musiqidən sonra isə buradakı işimizi də yekunlaşdırarıq.
edirəm. Və göstərək mi yeməyimizi? Tam hələ hazır deyil. Ev yox. İkisində. Mahir bəy xahiş edirsə. Göstərək. Yox, hələ bir neçə dəqiqəsi var. Mahir, mənim əlim yanır, xahiş edirəm. Nəzərə alın. Aha. Görsən, sən istəyindən bugün çalışdıq ki, yeməyimizi tez hazırlayaq. Bu arada salatımız hazırdır, tamaşaçılarımız. Göstərək. Çox ləzzətli bir salatdır. Vişnəni təmizdirsiniz, onu əzirsiniz. Biz tam əzə bilmədik, amma biraz elədik. Pomidorlar doğrursunuz, reyhan və qırmızı soğandan çox ləzzətli olur. Amma təəssüf olsun ki, qırmızı soğan yemədiyim üçün, sevmədiyim üçün onsuz hazırladıq. Reklamlarımızın mı zamandır? Aha, əziz tamaşaçılarımız, mən istəyirəm sponsorumuz haqqında məlumat verim sizlərə. Merinos halı yerləşir Sədərə Ticarət Mərkəzində və bitməyən kampaniyalarla siz alıcıları hər zaman sevindirir. Hal-hazırda da yay kampaniyası davam edir. 5 ədəd, 4 ədəd, 3 ədəd, 2 ədəd xalçalar cəmi 100 manatadır. Siz də yolunuzu Merinos halıdan salın və yay kampaniyasından mütləq şəkildə yararlanın. Merinos fabrika satış mağazasında böyük endirimə start verildi. Otel kavralikləri, pərdə, xalça, bağ mebellərini artıq tək ünvandan əldə edə bilərsiniz. Merinos halı sədərək, 10 ədəd 80-in 1.50-yə xalça 100 manata, 5 ədəd 2-nin 1-ə xalça 100 manata, 5 ədədi 1-in 2-yə xalça 100 manata, 4 ədədi 1.50-nin 2.30-a xalça 100 manata, 2-nin 3-ə 3 ədədi isə 135 manata. Xalçanın tək ünvanı Merinos Fabrika Satış Mağazası. Əziz tamaşaçılarımız, reklam aramız bitdi, bərabərliyimiz isə davam edir. SMS-ləriniz gəlir, birazdan səsləndirəcəm. Amma istəyirəm söhbətimizi davam edək. Nəhayət ki, mətbəxlə bağlı işimizi bitirdik. Yeməyimizin bişməsində bir 10 dəqiqə var. İnşallah ki, proqramın sonuna kimi hazır yeməyimizi göstərəcəyik. Və söz vermişəm çünki Gül ağaya ki, bugün mütləq həmin yeməklərdən dadacaqsan. Reklam arası düzdür, sual verir ki, yəni... Bir problem olmaz, deyirəm, narahat olma. Gələn qonaqlar burada indiyə kimi problem olmayıbsa, qəti bir narahatçılığı yoxdur. Elə zəhərləmiyəm. Qəti narahatçılığı yoxdur. Və söhbətimizi davam edək. Demək, bir qardaş kanalların birində proqramda təsadüfən olaraq, təbii ki, anonsu paylaşmışlar, izlədim. Belə bir mövzu gedirdi. Mənə də əslində çox maraqlı gəldi, çünki mən indiyə kimi mexana ustadların bir çox ilə dostluq edirəm, bilirsən. Amma ümumiyyətlə, bu mövzunu heç birinə mən eşitməmişdim. Bilmədim bu nə məsələdir. Gündəm deməzdim. Çünki mənə gəlir ki, mexana ustalarının hansınsa gündəmdə olmağa ehtiyacları yoxdur. Çünki zaten öz sənətlərindən hər zaman sözlərini deyirlər. O, biraz müğənnilər arasında olur ki, nəsə bir yaradaq qalmaqal kimi daha çox gündəmdə olur. Amma mexana ustalarının buna məncə heç bir ehtiyacı yoxdur. Dedilər ki, mexanaçılar arasında da qruplaşmalar var. Nə bilim... Dağdazam da qruplaşma. Qruplar yaranıb. Əslində, mənə çox maraqlı gəldi bu mövzu. Çünki mən heç vaxt, ümumiyyətlə, hansısa bir ustaddan bunu eşitməmişdim. Amma bugünkü gün bu işıqlanıbsa, hansısa bir proqramda mı deyim, hamısı ümumiyyətlə məclisdə mi, demək ki, nəsə var. Deyir, o da olmayan yerdən var idi elə bir şeylər, yavaş-yavaş dağılır çox qruplar. Bu qruplaşma... Yəni, nə deməkdir? Mexanaçılar arasında qruplaşma nədən ibarətdir yəni? Allah, heç mən də bilmirəm nə deməkdir. İndi kim qruplaşır, nə inir, mən heç kimdən qruplaşmamışam. Çünki qruplaşma belə bir şeydir ki, məsəl üçün, tutalım, 5 meyxana ustadı digərlərindən, belə deyim də, biraz ayrı düşüb, özləri üçün qrup yaradıblar. İndi yəni, mən belə başa düşürəm. WhatsApp qrup yaradıblar. WhatsAppda yazışırlar. Çünki bu mümkün deyil. El məclisi olur, ev sahibi hansısa bir ustadları dəvət etmək istəyir. Axı, həmin insan necə deyə bilər ki, mən öz WhatsApp qrupu uşaqlarına yığıb gəlirəm. Yəni, bu mümkün deyil, çünki hər ev sahibinin
məsələn arzusu var ki, xeyir bir iş olsun, bu ustadlar orada olsun. Yəni ona necə demiyorlar ki, məndə qruplaşma var, yəni ancaq həmin meyxana ustadları ilə gələ bilərəm. Var idi elə bir şeylər. Ha, olub yəni. Dünənə qədər var idi. Çox maraqlı ki, bundan sonra qruplaşmanın başçısı kim olub? Hə? Başçısı kim olub? Başçı bilmirəm kim olub, necə olub, nətər sən olub. Sən bilməmiş olmazsan. İstəmirəm ki, Mülənz adını çəkək burada. Amma belə, bundan sonra inanıram ki, şəxsən özüm, mənim biraz başım qarışıq idi, yox idi. Deyir, dağılacağım olan qruplanı. Deyir ki, gedişin bir başqadır, dönüşün tam başqadır. Maşallah deyir, yaxşı başlamışsan, Allah xırın xeyr eləsin. Bu değişmeler falan, sosial şəbəkələr, yaman yəni deyir, bu deyiminlə mi deyim, qalma-qal mı deyim, bilmirəm. Yaman qatmışsan aranı bir-birinə. Yaman qalma-qal eləmirəm, mən elə toyda Allah Məşədi babaya rəhmət eləsin. Allah Mirzəlalı xoşbəxt eləsin. Mirzəlal da istedadlı oğlandı, Məşədi babanın oğludur. Mirzəlan toyu oldu Maştaba kəndində. Sadəcə olaraq orada mənim çıxışım yaman səsküyə səbəb oldu. Səsküyə səbəb oldu. Nəyim bir 10 gün, 11 gün, 12 gün tinətdə oldum ancaq o bir kupletim fırlanırdı ortalıqda. Yon Dalcan əsrin əfsanəsini çıxartdım. Hə, o da trend oldu. Ondan sonra tezdən başqa toylar oldu. Əslində proqramın birində sən dedin ki, Bala bəyin qonaq olanda, çünki Bala bəyin də mahnısı yəni sən dedin ki, növbətdə trend məndən olacaq. Mən elə bildim bunu sən sözdə zarafatla deyirsən, amma həqiqətən də doğrudan da dedin və deyir əməl elədin. Mən onda 2 belli şeydi bura gəlmişdim. Onda mən tezə başlamışdım fəaliyyətə. Bir müddət yox idim. Səhhətimlə bağlı çəkilmişdim qırağa. Mən isim veriliş onda gələndə mən sənətə tez elə bir atdım, yırdım. Amma ki, qaldı, amma o vaxtı trend yox idi. O vaxtdan sonra maşınlarda qulaq asırdılar. Mən bir saniyə deyirdim, trend olacaq. Mən bugünün dilindən danışdığımda trend dedim olacaq. Çünki mən təkəbbürlükdən Allaha sığınıram. Mən istedadıma da bələdəm, qələmmə də bələdəm, deyilişmə də bələdəm. Çünki mən bir vaxtlar nəinki bir dənə 2010-dan 2015-ə qədər bizim nə yazdıq, çıxartdıq, hamısı elə trend idi. O vaxtın trendləri idi. Keçən dəfə də oxudum 11 il bundan qabağın mahnısı Sevgi Məlib, sən mən sevmək nədir öyrətdinə. Baxırsan ki, indi də elə TikTokda videolar çəkirlər. Sən Gülağ, sözünü də bölürəm. Bugünkü gün trend deyirik, amma sən də bilirsən ki, artıq trendi də istədiyimiz kimi idarə edə bilirik. Yəni, trend demək o demək deyir ki, bu mahnı sevildi, artıq mən milyon izləməm var. Çünki bəzi insanlar ona da müdaxilə edirlər. Hər bir şeyin də başına maddə tutduğu kimi onda da. Yəni, YouTube-dakı trenddən danışırsansa, o bəli. Var. O. Amma, bax, Bala bəyin ifası da, sənin ifanda, yəni siz deyəm, söhbət sizdən gedirdi, heç mən başqa insanı misal olaraq çəkmirəm. Yəni, mən bunu 100% bilirəm ki, burada heç bir şey yoxdur. Real izləyicilərin sevgisidir. Amma elə insanlar var ki, sırf belə deyim də, deyirlər ki, trend mənli idi, trenddən mən düşə bilmərəm. Bunun üçün də müəyyən müdaxilələr edirlər. Bir növü özün-özünü aldatmaqdır. Çünki elə bir müğənnə ola bilməz ki, onun ifa elədiyi hər bir mahnı sevilsin. Bugünkü gün Aygün Kazımova, Röya Ayxan, yəni mən düşünmürəm ki, elə bir insan olsun ki, onları sevməsin. Çünki illərdir sənətdədirlər, artıq öz sözünü demiş insanlardır. Onların son buraxdığı, belə deyim, musiqiləri, klipləri izləsək, çünki ora sərmayə hazırlanıb, yəni gözəl işlərdir də onlara biz kimi ki, belə deyim, müdaxilə ki, bunu bəyənmədik. Röyadır, Aygün xanımdır, bunlar trend deyirlər, bunlar birətdirlər, bunlar bizim. Amma izləməsinə baxsaq, baxırıq ki, heç milyonu keçməyib. Bu əslində bir reallıqdır. Amma bugünkü gün hansısa bir müğənni çıxır, hələ tanınmır, artıq görür ki, milyon izləmə və trendlərdir. Bu da mümkün deyil. Bir mahnısı ola bilər, iki ola bilər, amma bütün ifa elədiyi mahnıların hamısı trend olmağı təbii ki, bu artıq bir reallıq deyil. Və ona görə də bir növ özlərini mi anladırlar? Üzr istəyirəm, elə bir söz deyim. YouTube-da sən dediyin ola bilər. Nə iləsə qaldırarlar. Bəli, YouTube-dan mən söhbət edirəm. Ancaq TikTok var da, sosial şəbəkə. Məsəl üçün, mənim əsrin əfsanəsinə 25-30 min adam video çəkib.
Mən gəyib 25 min 30 min adama deməmişəm ki, mən mahnıma video çəkim belə. Hı-hı. YouTube'da da ki, şükür Allaha düzdür, birinci yerdə olmadım, ikidə olmadım, üçdə olmadım, amma ki, bir ay, bir 20 gün altılıqda yandım qaldım, sonra tezə mahnılar çıxartdılar, yavaş yavaş, bir ay trenddə oldum mən, bir ay. Mahnımın da kez 2 ay olmayıb, 1 milyon 800 baxışı var. İnşallah. Yavaş yavaş qalxır da, şükür Allaha. Bəs ki, Laha, bax, dönüşün elə oldu ki, doğrudan da çox uğurlu oldu. Qismətdir mi deyim, yəni bilmirəm bu sənin istedandın mı deyim, axı nəticədə oldu ki, uğurlu oldu. Qarşıda sənət yoldaşlarından necə fikirlər oldu, ümumiyyətlə, necə qarşıladılar səni? Çünki biz nə qədər desək də bir-birimizə dəstəyi, amma insanlar var ki, o xüsusilə bizim bu sənətdə daha çoxdur, o paxıllıq hissi var. Nə qədər istəsək də biz onu belə də öt bastır eləyək, amma belə bir şey var, bu reallıqdır. Necə qarşıladılar? Mən bil, necə qarşıladılar deyəndə ki, üzbəüz gələndə hamı yaxşı qarşılayır, hə, əla qarşılayır hamı. Mən belə fikirləşirəm ki, mənə istəyənlər yəqin ki, sevindilər, istəməyənlər də ki, narahat oldular ki, bu yenə qayıdır. Elə bir şey oldu, kimlərsə yerini dar eləyəcəksən də, yəqin ona görə narahatdılar, bəlkə də artıq etmirsən. Bəs məclislərdə necə, qarşına çıxdın mı? Sən desinlər ki, Gülağ, biz səni filan məclis istirdik, dedilər ki, yox, Gülağa gəlmir tolara. Gülağa ilə bala bəyələr neçə illərdir, həmin söhbət gedir də, bizim heç nömrəmizi vermirlər belə bir çıxmasın. Bizim nömrəmizi istəyirlər, bizdə yoxdur, bizdə yoxdur. Biz elə bəzilərinin yaxşılanırıq, bəzilərin işi elə bizi toylardan vurmaq olub. Çünki bir-iki dəfə mən də eşitmişəm, ona görə yəni. İçirlərdə olan şey olub ki, biz olmayaq ortalıqda. Çünki biz rəqiblərimiz üçün ciddi rəqibik. Əlbəttə yəni, göz önündədir. Ciddi rəqibik olan hər bir üçün hakimliyindən asılı olmayaraq, meyxana sənətində nə ki meyxana deyənlər var, dostlarımız da var içində, heç bir də düşmənimiz də deyil, ha. Sadəcə olaraq öndə gedənləri üçün ciddi rəqibik. Əlbəttə, kim istəyər ki, kimsə gəlib onu keçsin, təbii ki. Xüsusilə də biz yəni show business deyəndə, yəni ümumiyyətlə də musiqiçilərlə, fərqi yoxdur, incə sənətdə olan insanlarla daha çox sıx ünsiyyətdə olduğumuz üçün bunu daha çox dinləyirik, daha çox məlumatımız olur bu barədə. Fikir verirəm ki, kimsə yeni başlayır, baxırlar ki, o insanın bir o qədər istedadı yoxdur da, yəni sırf meyxanadan söhbət getmir, müğənin sayəsində də. Görürlər ki, bunun bir çox istedadı yoxdur. Yəni, bu insan nə qədər getsə də o olmayacaq. Kiminsə yerini dar eləməyəcək. Çünki bu insanda bu potensial yoxdur. Ona daha çox can yandırırlar və daha çox elə göstərirlər ki, biz sənə dəstəyik. Çünki bilirlər ki, dəstək olsalar da bu insandan bir şey çıxmayacaq. Yəni. Amma istedadlı bir insanı görəndə görürəm ki, yox, üzdə deyirlər, gülürlər, tərif edirlər. Amma qırağa keçəndə artıq başlar ki, nələrsə düşünsünlər ki, o insan çox qabağa gedə bilməsin. Çünki qabağa gedib öz sözünü desə, özünü təsdiqləsə, kimlər üçünsə doğrudan da o səhnədə darlıq olacaq. Əsas odur ki, təbii ki, insanın istedadı olsun, hara getsək də, nə etsək də. Bugünkü gün, bax, biz deyirik, TikTok düzdür, yaxşı tərəfləri də var. Çünki elə insanlar var ki, qıraqda qalmışdı, amma bugün TikTok sayəsində artıq tanınırlar, sözünü deyiblər və xalqın sevimlisinə çevriliblər. Təəssüf olsun ki, bizə ayrılan vaxt sona çatdı, əziz tamaşaçılarımız. Sizlərlə bugünlük sağollaşırıq. İnşallah sabah görüşmə müdürlə. Sonda hər ikinizə təşəkkürümü bildirirəm. Gülağadayın sonunda gözəl bir musiqi səslənsin və sonda yeməyimizin dadına baxacaq, əziz tamaşaçılarımız. Hələlik. Mən səni günlərin birində sevdim, dünyanın ən gözəl yerində sevdim. Ayrılıq olmayan, həsrət olmayan, Bakıda sevənlər şəhərində sevdim. Bakıda sevənlər şəhərində sevdim. Sevənlər şəhər
sevənlər şəhərində sevdim. Sen